Diqqət etməli olduğumuz bir detal var. Sinus həndəsəsinin bucaq əmsalının kəsişmə forması ilə bağlı kiçik bir problem var. Problem ondadır ki, AB şaquli olarsa, bucaq əmsalı müəyyən edilmir. Bunu görmək üçün ümumiyyətlə bucaq əmsalının kəsişmə formasına baxın. y = mx/y = bərabərdir. Burada m bucaq əmsalıb, i isə y ilə kəsişmədir. Bucaq əmsalı m y-nin dəyişməsinin x-dəki dəyişikliyə bölünməsidir. Yəni AB şaquli xəttdirsə, x-də heç bir dəyişiklik yoxdur. Yenə yəni, bucaq əmsalını hesabladıqda sıfıra bölmək lazımdır və bu pisdir. Lakin bu problemi delta x-ə vurmaqla aradan qaldıra bilərik. Beləliklə delta x-ə vurmaqla delta x vurulsun y bərabər olur. Delta y vurulsun x üstəgəl i vurulsun delta x. Bunu delta y vurulsun x çıxılsın delta x vurulsun y üstəgəl i vurulsun delta x bərabərdir 0 kimi yaza bilərik. Delta y-i a, mənfi delta x-i b və delta x vurulsun i-ni c adlandırın onda a vurulsun x üstəgəl b vurulsun y üstəgəl c sıfıra bərabər olan xətt üçün tənlik yaza bilərik. Bir xətt üçün belə tənliyin bir neçə adı var. Buna bəzən xətti tənlik də deyilir. O həmçinin xəttin gizli forması adlanır. AB xətti üçün bir nümunə edək. Delta y -3-dür. Delta x 1 y isə 11-dir. Beləliklə -3x - y + 11 sıfıra bərabərdir. Həmin xətti tənlik burada göstərilir. Digət yerin ki, mən A və B xəttini hərəkət etdirdikcə, xəttli tənlik müvafiq olaraq yenilənir. Xəttli tənlik massivin parametrik forması ilə kəsişmə nöqtələrini hesablamaq üçün istifadə edilə bilər. Bu dəfə istənilən xətt növü, hətta şaqili olanlar üçün də